Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışı efirdədir, studiyada Əsmər Vəlisoydu. Əvvəlcə saatın əsas xəbər başlıqlarına nəzər salaq, daha sonra ətraflı davam edəcəyik. Paris 2024 yay paralimpiya oyunlarında daha bir idmançımız qızıl medal qazandı. Birinci vitse-prezident Mehriban Əliyeva paylaşım etdi. Seyfəli poligonunda partlayış səsləri gəldi. Müdafiə Nazirliyi məlumat yaydı. Bakıda fərdi şəkildə təcili yardım göstərilir. Nazirlik qanunsuz ambulanslarla bağlı hərəkətə keçdi. Birinci vitse-prezident Mehriban Əliyeva Azərbaycan paratleti Lamiya Vəliyevanın Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanması ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, növbəti qələbəmiz 4 qat dünya çempionu Lamiya Vəliyeva Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazandı. İdmançımızı səmimi qəlbdən təbrik edirəm. Azərbaycan azərkeşlərinə bəxş etdikləri sevincə görə bütün qaliblərə təşəkkürümü bildirirəm. Bu arada Parisdə keçirilən 33-cü yay paralimpiya oyunlarında Azərbaycanı layiqincə təmsil edən idmançılarımızın ilk qrupu vətənə qayıdıb. Onları Heydər Əliyev Beynəlxalq Aeroportunda Milli Paralimpiya Komitəsinin nümayəndələri, media mənsubları, azərkeşlər və idmançıların yaxınları qarşılayıblar. Turnirdə 3 parataekvandoçu ilə təmsil olunan parataekvando üzrə Azərbaycan milli komandasının üzvləri ümumilikdə 2 medal əldə ediblər. Belə ki, İmaməddin Xəlilov yay paralimpiya oyunlarının qızıl, digər parataekvandoçu Sabir Zeynalov isə bürünc medal qazanıb. Azərbaycan millisi yekun sıralamada yalnız Türkiyə seçməsindən geri qalıb. Üçüncü sırada isə Böyük Britaniya komandası yer alıb. Davam edirik, yararsız döyüş sursatları məhv edilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, proses Seyfəli poligonunda həyata keçirilir. Bəs proses nə qədər davam edəcək? Nazirliyin açıqlamasında bu barədə məlumat var. Seyfəlidə Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatları təhlükəsizlik qaydalarına riayət olunmaqla planlı şəkildə məhv edilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, döyüş sursatlarının məhv edilməsi prosesi sentyabrın 3-dən başlayıb və 6-sına dək davam edəcək. Aparılan partlayış işləri ilə əlaqədar ictimaiyyətə mütəmadi olaraq məlumat veriləcək deyə Müdafiə Nazirliyindən qeyd olunub. Hər fürsətdə Azərbaycana qarşı qarayaxma kampaniyası başladan qərb indi də ölkəmizdə keçirilən növbədən kənar parlament seçkisini hədəf alıb. Amma bu dəfə onlara cavabı rəsmi Bakı deyil, Moskva verib. Rusiya Xarici İşlər Nazirliyi məsələ ilə bağlı bəyanat yayıb. Rəsmi Moskva Azərbaycanda keçirilən parlament seçkisi ilə bağlı qərbin qərəzli qiymətləndirməsini pisləyib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin bəyanatında bildirilir. Nazirlik vurğulayıb ki, qərb strukturlarının Azərbaycandakı seçki ilə bağlı qərəzli qiymətləndirmələri reallığa uyğun deyil. Bu arada Rusiya Azərbaycanı seçkinin təşkilinə görə təbrik edib. Bu barədə ölkənin Xarici İşlər Nazirliyi məlumat verib. Bildirilib ki, beynəlxalq müşahidəçilərin qiymətləndirməsinə görə səs vermə şəffaf və demokratik keçirilib. Bəyanatda başqa hansı məqamlara diqqət çəkilib? İzləyək. Rusiya Azərbaycanı parlament seçkilərinin uğurlu təşkili münasibəti ilə təbrik edib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Müstəqil Dövlətlər Birliyi və Şanxay Əməkdaşlıq Təşkilatının monitoring missiyalarının qiymətləndirmələrinə görə seçki şəffaf, etibarı və demokratik keçirilib. Rusiya tərəfi xalq iradəsinin ifadəsinin uğuru təşkili münasibəti ilə Azərbaycanlı dostlarımızı təbrik edir. Bunun nəticələri Azərbaycan rəhbərinin həyata keçirdiyi siyasi kursa və sosial-iqtisadi islahatlara əhali arasında geniş rəğbətdən xəbər verir deyə məlumatda bildirilir. Nazirlik Azərbaycan Respublikası Milli Məclisinin deputat korpusunun yeni tərkibi ilə Rusiya Federasiyası Federal Məclisi arasında iki ölkə arasındakı müttəfiqlik münasibətlərinə uyğun, sıx və konstruktiv qarşılıqlı fəaliyyətin davam etdirilməsinə ümid bəslədiklərini qeyd edib.
Seçki prosesi ölkələrin daxili işlərinə qarışmaq üçün digər dövlətlərin əlinə düşən ən yaxşı fürsətlərdən biridir desək, yəqin ki, yanılmarıq. Hətta böyük dövlətlər bir-birinin seçki prosesinə müdaxilələr edə bilir. Görünür, bu dəfə hədəfdə Gürcüstandır. Bu ölkədə keçiriləcək parlament seçkiləri Qərblə Rusiya arasında nüfuz savaşına çevrilib. Müxtəlif dövrlərdə ayrı-ayrı ölkələrin seçki prosesinə kənar müdaxilələrlə bağlı iddialar səslənir. Məsələn, son prezident seçkilərində Amerika Birləşmiş Ştatları Rusiyanı seçkiyə müdaxilədə ittiham etmişdi. Eləcə də ölkənin Federal Təhqiqatlar Bürosu Respublikaçı namizəd Donald Trumpın prezidentlik kampaniyasını hədəf alan hacker hücumunun arxasında İranın dayandığı qənaətinə gəlmişdi. Avropa İttifaqının Xarici Siyasət İdarəsinin rəhbəri Borrellin mətbuat katibi isə bu ilin martında Rusiyada keçirilən prezident seçkiləri ilə bağlı bildirmişdi ki, müasir Rusiyada azad, ədalətli və demokratik səs verməni təsəvvür etmək çətindir. İndi həmin Qərb Gürcüstanda yaxınlaşan seçkilərdən danışır. Bu ölkədə oktyabrın 26-sına təyin edilən parlament seçkiləri Qərb və Rusiya arasında nüfuz uğrunda mübarizə meydanına çevrilib. Qalmaqallı xarici agentlər haqqında qanunun gərginliyi indi də parlament seçkilərinə ötürülüb. Qərb dövlətləri, xüsusilə də Amerika Birləşmiş Ştatları açıq işarələr verməkdədirlər ki, parlament seçkilərini Gürcüstanda dövlət çevrilişi üçün bir imkan kimi nəzərdən keçirirlər. Həqiqətən də Gürcüstanda 25 mindən artıq qeyri-hökumət təşkilatı mövcuddur ki, onlar xaricdən gələn maliyyələr əsasında öz fəaliyyətlərini qurmaqdadırlar. Əslində, onlar Qərbin Gürcüstandakı maraqlarının bələdçisi rolunda çıxış edirlər. Qərbi də qıcıqlandıran məsələ məhz bundan ibarət idi ki, o Gürcüstan ərazisindəki agentlər şəbəkəsini itirməkdədir. Yəni, bu bir növ revanş məsələsidir. Xarici agentlər haqqında qanunla bağlı uduzan Qərb 26 oktyabrı geri dönüş günü kimi görür. Bir müddət əvvəldə Gürcüstanın qərb yönümlü prezidenti Salome Zurabişvili payızda keçiriləcək parlament seçkiləri ilə bağlı seçki günü, seçim günü, sağ qalmaq günü gəlir demişdi. Sual olunur ki, Gürcüstan xalqı seçimini necə etməlidir ki, sonrakı proseslər gərginlik yaratmasın? Gürcüstanda seçkilər gərgin debatlar fonunda keçəcək. Buna əminəm. İstisna etmirəm ki, ölkə ərazisində mövcud olan radikal mövqədə dayanan dırnaqarası siyasi dairələr bu seçkilərə müdaxilə etməyə çalışacaqlar. Onlar gərginlik yaradıb gedişata baskı etməyə səy göstərəcək. Qərb kimi təqdim etdiyimiz bəzi qüvvələr də bu şəxslərə dəstək verərək ölkə ərazisində siyasi təzyiqi artırmağa can atırlar. Sizə əmin edə bilərəm ki, seçkilər uğurlu keçəcək. Parlament seçkilərində xalq öz sözünü deyəcək. Gürcü xalqı müxtəlif siyasi proseslər zamanı elə bu parlament binasının qarşısına toplanır. Yeri gəlmişkən, binanın tarixi də seçkilər qədər maraqlıdır. Gürcüstan parlamentinin binası 1933-1955-ci illərdə tikilib. Dağıdılmış Aleksandr Nevski kafedralının və Bolşeviklərin Tbilisiyə hücumu zamanı həlak olmuş Gürcü kadetlərinin dəfn edildiyi yerdə. Bəlkə də elə dağıdılmış kilsə, məzarlıq amili bu binanın başının həmişə dərddə olmasının səbəblərindən biridir. Dediyim kimi, müxtəlif qanunlar, qərarlardan sonra həmişə bu binanın qarşısında etiraz və ya dəstək izdihamları olur, zorakılıqlar baş verir. Daxilində isə əlbəyaxa davaların olduğunu görmüşük. Görək, 26 oktyabrdan sonra bu başıbəlalı parlamentin ətrafında nələr olacaq? Xaçmazda güclü külək fəsadlara yol açıb. Belə ki, kəndlərdən birində iri gövdəli ağac obyektlərdən birinin üzərinə aşıb. Hadisə zamanı elektrik xətlərinin qırılması isə evləri işıqsız qoyub. Aidiyyəti qurum fəsadlarla bağlı hansı işləri görür, bunu süjetdən biləcəksiniz. Xaçmaz rayonunda müşahidə olunan güclü külək bir sıra fəsadlar törədib, külək iri gövdəli ağacları kökündən çıxarıb. Nərəcan kəndində aşan ağac isə kafenin üzərinə düşüb. Obyektə ciddi ziyan dəyib. Ağac yıxılıb, xəsarət verib bütün obyektimə. Bütün qabqacağımı qırıb. Şifirlər, zaten heç bir şey qalmayıb, bütün hamısı qırıq-qırıqdır. Elektrik xətləri qırılıb, bütün hamısı.
Dev yanımda su linasına giden bu sok lina var. O kırılıp 2 gündür yerdedir. Mənim linalam kırılıp bir növbe işçim vardı, bayırdaydı. Güclü külək rayonun bir sıra ərazilərində elektrik xəttlərini sıradan çıxarıb. Nəticədə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Gecə saatlarında tərəfimizdən mümkün olan qədər enerjinin verilişi bərpa olunub, əraziyə gərginlik verilmişdir. İşlər davam eləyir. Gərginliksiz olan ərazilərdə enerji verilişi qısa müddətdə tam bərpa olunacaqdır. Xaçmaz rayonu ərazisində ciddi fəsadlar yaranıb, Xudat ərazisində yaranıb. Quba rayonu Qusar rayonu ərazisində yaranmışdır. İndi Quba və Qusar rayonu ərazisində tam enerji verilişi bərpa olunubdur. Külək nəticəsində yaranan digər fəsadların da aradan qaldırılması istiqamətində tədbirlər görülür. Bakıda fərdi şəkildə təcili yardım xidməti ilə məşğul olan şəxslərin peyda olduğu barədə məlumatlar yayılıb. Bildirilib ki, Mercedes Vito markalı avtomobilin sahibi nəqliyyat vasitəsinin üzərinə xüsusi səs siqnalı yerləşdirərək və ambulans yazısı qeyd edərək fərdi tibbi xidmətlə məşğul olur. O, bunun üçün vətəndaşlardan müəyyən məbləğdə ödəniş də tələb edir. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzi məsələ ilə bağlı açıqlama yayıb. Ambulansla pasiyentlərə tibbi xidmət göstərilməsi səyyar xidmətin tərkib hissəsidir və özəl tibb fəaliyyəti üzrə lisenziyalaşdırılan xidmətlərin və işlərin siyahısına əsasən lisenziya tələb edilən xidmət növüdür. Mediada qeyd olunan faktlarla dair bildiririk ki, Analitik Ekspertiza Mərkəzinin özəl tibb müəssisələrinə dair məlumat bazasında mediadan şəkilini göndərilən nəqliyyat vasitələri və müəssisələr barədə məlumat yoxdur. Qeyd edək ki, yol hərəkəti haqqında Azərbaycan Respublikası qanununa əsasən ölkəmizin ərazisində bütün mexaniki nəqliyyat vasitələri və onların qoşquları Daxili İşlər Nazirliyi tərəfindən qeydiyyata alınır və onların nəzarət Daxili İşlər Nazirliyinin səlahiyyətləri daxilindədir. Səhiyyə Nazirliyi tərəfindən nəqliyyat vasitələrinin fəaliyyətinə nəzarətin aparılması yalnız konkret şəxslərin tibbi xidmət göstərilməsinə dair hüquq mühafizə orqanları tərəfindən aşkar edilmiş və Səhiyyə Nazirliyinə təqdim edilmiş faktlar əsasında mümkün ola bilər. Daxili İşlər Nazirliyinə müraciət edilib, zəruri məlumatlar alındıqdan sonra qanunvericiliyə uyğun müvafiq addımlar atılacaq. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Bəyki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivedə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb, bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənə dək, hələlik.